Güneşli bir gündə Portuqaliyada Tagus çayındakı böyük ictimai akvarium olan Lissabon Okeanariyudayıq. Akvarium Tagus çayında yerləşir və ona piyada körpüsünü keçməklə daxil olmaq mümkündür. Bura Lissabonun Park das Nachos məhəlləsindəki ən göz oxşayan binalardan biridir. Lissabon Okeanario Avropanın ən böyük kapalı akvariumlarından biridir. Binada 5 milyon litrdən çox dəniz suyu olan köpek balıqları da daxil olmaqla müxtəlif dəniz canlılarına ev sahibliyi edən böyük mərkəzi çən var. Akvariumda həmçinin Atlantik, Sakit Okean və Hind Okeanları, eləcə də Antarktida daxil olmaqla müxtəlif dəniz ekosistemlərini nümayiş etdirən 4 əlavə tank var. Just such a, you can say, a brilliant assortment of marine species. They are beautifully caricatured. Burada olan dəniz canlılarının müxtəlifliyi möhtəşəmdir. Onlar buraya çox gözəl şəkildə yerləşdirilirlər. Bir bölmədən o birinə keçəndə buradakı növlərin müxtəlifliyinə heyran qalırsan. Almost like an educational. Həm də demək olar ki, bunlar öyrədici material kimidir. Burada təbii ekosistemdə yaşayan müxtəlif növlər haqqında oxuya bilərsiniz. Lissabon Okeanario həmçinin Portuqaliyada məşhur turistik məkan və əhəmiyyətli bir mədəniyyət müəssisəsidir. Lissabondan Atanur Nəbiyeva, Amerikanın səsi üçün.